Ukrayna Silahlı Qüvvələrinin hərbçiləri Xarkov vilayətinin şimalında Rusiya ilə sərhədə qədər irəliləməyə nail olublar. Xartiya könüllü dəstəsinin komandiri Vsevolod Kojemyakonun Ukraynanın Rusiya ilə sərhəd keçid məntəqələrindən birinə bayraq sancmasını əks etdirən görüntülər yayılıb. Qeyd edək ki, daha əvvəl Ukraynalı hərbçilərin Rusiya ilə sərhəddən bir neçə kilometr aralıda yerləşən Xarkov vilayətinin Kazatskiya Lopan kəndinə daxil olduqları bildirilib.